Səhərli izləyicilər, bugün Əlfəz Yetibəyin anım mərasimi ilə bağlı Ümid Partiyası Gəncə Şəhər Təşkilatının üzvləri anım tədbiri keçirir. Və biz də bu tədbirin ictimailəşməsində olaraq yardımcı olduq. Göründüyü kimi biz Məmməd Əmir Rəsulzadənin Gəncə şəhərində tək olan heykəli qarşısındayıq. Bu heykəlin vəziyyətinə baxın, yəni hansı vəziyyətdədir bunu artıq özünüz görürsünüz. Amma hər halda torba keçirməkdən daha məqsədə uyğundur. Və biz də yaxınlaşıb Salman bəy ilə bağlı Salman bəyin fikirlərini öyrənmək istəyirik. Buyurun Salman bəy, yəni tədbirin keçirilməsi ilə bağlı ürək sözlərinizi bildirin. Hər vaxtınız xeyir olsun. İlk növbədə Azərbaycan dövlətinin qurucusu Böyük Məmməd Əmir Rəsulzadə və qurucu babalarımız Allah rəhmət eləsin. O cümlədən əsrin sonunda Məmməd Əmin Rəsulzadə irsinin davamçısı olan Ərfəz Elçi bəy Azərbaycan dövlətinin bərpasında böyük rol oynamış Azərbaycan Milli Azadlıq Hərəkatının lideri olan Ərfəz Elçi bəyin bugün anım günüdür. Düz 20 il bundan öncə 2000-ci il avqust ayının 22-sində Ərfəz Elçi bəy Türkiyədə ağır xəstəlikdən sonra xeyli müddətdən sonra dünyasını dəyişmişdir. Allah Ərfəz Elçi bəyə rəhmət eləsin. Ərfəz Elçi bəy o kəsdir ki, heç bir partiyalar tərəfindən ayrı-ayrıqda qısqançılıqla qarşılanmır. Ərfəz Elçi bəy Milli Azadlıq Hərəkatının lideri kimi bugün bizim partiyamızın sədri İqbal Ağızadə dəfələrlə çıxışlarında deyib ki, o zaman o hər hansı bir partiyanın üzvü olmasa da, amma 88, 89 və 90-cı illərdəki xalq hərəkatının iştirakçılarından biri olub. Sonradan müharibə gitmişdir. Bizdən özü də bugün burada Ümid Partiyasının Gəncə Şəhər Təşkilatının üzvləri. Biz Ümid Partiyası kimi, Ərfəz Elçi bəy kimi böyük bir insanın anım mərasimini təşkil etmək üçün məhz bu böyük özünün davamçısı olduğu Məmməd Əmin Rəsulzadənin büstü önündə onun anım mərasimi keçirik. Allah Ərfəz Elçi bəyə rəhmət eləsin. Çox sayğı və ehtiramla qarşılayırıq. Bugün həm də biz dünya türkləri tərəfindən, Ərfəz Elçi bəy sevərlər tərəfindən belə bir qərar qəbul etdik ki, həm Türkiyədə, həm Ukraynada, həm dünyanın bir çox bölgələrində, Almaniyada, Norveçdə, Hollandiyada Ərfəz Elçi bəyin vaxtilə qoyduğu kadrlar, Ərfəz Elçi bəyi sevər insanlar Azərbaycanın bütün bölgələrində, Bakı və regionların hər bir yerində Ərfəz Elçi bəyin saat 4-də, yəni bu vaxtı bir anım mərasimi təşkil edir. Allah böyük Ərfəz Elçi bəyə rəhmət eləsin. Ruhu şad olsun, məkanı cənnət olsun inşallah. Mən hesab edirəm ki, Ərfəz Elçi bəy 20 ildir dünyasını dəyişəndən sonra doğrudan da Azərbaycanda çətin bir lidersizlik sindromu hökmürdü. Çox təəssüf edirəm, yaxşı olardı ki, bu gündə biz Azərbaycanda və yaxud da Gəncə şəhərində olan bütün partiya təşkilatları bir araya gələrdi. Ərfəz Elçi bəyin anım mərasimini bir də keçsəydik. Amma bu olmasa da yenə də Ərfəz Elçi bəy öz böyüklüyünü saxlayır. Zaman gələcək ki, partiyalarından, siyasi mənsubiyyətindən, baxışlarından asılı olmayaraq Ərfəz Elçi bəy Azərbaycanda həqiqətən də əsrin sonunda bir nömrəli olaraq Azərbaycan xalqının, Azərbaycan xalq hərəkatının, Azərbaycan xalq cəbhəsi ictimai hərəkatının lideri olaraq xalqın yardımını yaşayacaq. Allah sizə rəhmət eləsin, Allah öndərimiz olan Məmməd Əmir Rəsulzadəyə rəhmət eləsin, yerləri bəyişdə olsun. Azərbaycan bu iki böyük kişinin qurduğu bir dövlət inşallah həqiqətən də demokratik açılım olacaq. Azərbaycan demokratik bir cəmiyyəti qurulacaq. İnşallah Azərbaycanda da vətəndaş cəmiyyəti qurulacaq. Azərbaycan müstəqil olduğu kimi həqiqətən də özünün demokratik quruculuğunu axıracan çatdıracaq və biz buna nail olacaq inşallah. Sağ olun. Qusur olaraq Fran LTV hökumətlə fəsəndir.